orta gün devam edir. Bəli, NATO-nun baş katibi Jens Stoltenberg'in regiona səfəri başa çatdı. Azərbaycanda, Ermənistanda və Gürcüstandakı görüşlərdən sonra hansı qənaətə gəlmişik və NATO-nun baş katibinin səfərindən sonra onun verdiyi açıqlamaları təhlil edərkən nəyi bundan sonra regionda əldə edəcəyimizdən bağlı studiyamızın qonağı, siyasi politolog Yeganə Hacıyevadır, onunla müzakirə edəcəyik. Yeganə xanım, xoş gördük sizi. İlk növbədə bayramınızla təbrik edirik. Mən də sizi təbrik edirəm, həmçinin izləyicilərimizi. Bayramınız mübarək. Çox sağ olun. Yeganə xanım, NATO-nun baş katibinin regiona səfəri ilə bağlı artıq son günlər qızğın müzakirələr gedir və bu müzakirələr demək olar ki, regiondakı 3 ölkənin mediasında baş xəbərdir. Azərbaycanda da, Ermənistanda da və Gürcüstanda da. Mən istərdim ilk növbədə Azərbaycanla başlayaq. Təbii ki, Azərbaycana edilən bu səfər də elə digər sadaladığım iki ölkəndə geniş şəkildə əhatə eləyir və Azərbaycan-NATO münasibətlərinin Azərbaycanın indiki dövrdə, regionda yaratdığı yeni reallıqlarda, yeni tarixi reallıqlarda bu görüşün istərdim ki, həm də bizə bundan sonra nələri vəd edəcəyindən danışaq iki növbədə. Öncəliklə, NATO-Azərbaycan münasibətlərini şərh etməmişdən öncə, NATO baş katibinin Cənubi Qafqaza səfərini və bu səfərdə müzakirə edilən məsələləri niyə məhz səfərin hal-hazırki dövrdə baş tutmasını, həmçinin NATO və Cənubi Qafqazın digər 3 ölkələri ilə əməkdaşlığın dərəcəsini haqqında danışmaq lazımdır. Öncəliklə, baş katibin Cənubi Qafqaza səfərinin NATO-Cənubi Qafqaz ölkələri münasibətlərinin müzakirə mövzusunu haqqında danışırıqsa, birinci NATO-nun baş katibinin hansı ölkədə daha çox qalması ilə, yəni xronologiya ilə, birinci xronologiya və müzakirələr üçün nə qədər vaxt tələb olunur, o haqqda danışmaq lazımdır. Bildiyiniz kimi, gün yarım Azərbaycanda qaldı. NATO-nun baş katibi bu deməkdir ki, müzakirə olunacaq məsələlər daha çox idi, nəinki digər o biri iki ölkələr üzərə. Ardınca ikinci səfəri Gürcüstanda oldu. Bildiyiniz kimi, Cənubi Qafqazda NATO ilə Azərbaycan tərəfdaşlıq, Gürcüstanla isə müttəfiqlik mərhələsi ən azından cəhdlər olunur. Baxmayaraq ki, Gürcüstanla NATO-nun münasibətlərinin dərinləşməsinə NATO-nun özünün nizamnaməsi icazə vermir və reallığın bu mərhələsində, yəni Gürcüstanın ərazi bütövlüyü ilə və digər problemlər ilə nəzərə alsaq, müttəfiqlik mərhələsi hələ çox uzaq illərdə olacaq. Və bir də üçüncü, bir neçə saat Ermənistanda olması ilə bağlı qeyd etmək lazımdır və bu deməkdir ki, orada müzakirə olunacaq məsələ yox idi. Sadəcə, Cənubi Qafqaza səfər çərçivəsində Ermənistana da səfər var idi. Baxmayaraq ki, istər bizim ölkəmizdə, istər bir sıra digər yerlərdə də Ermənistanda xüsusilə NATO ilə Ermənistan münasibətlərinin dərinləşməsi, qurulması, formalaşması və s. kimi fikirlər səsləndirməkdədirlər. Öncəliklə, bir şeyi ayırd etmək lazımdır. NATO ilə Ermənistan münasibətləri dərinləşmir. NATO-nun keçmiş baş katib olmuş bir şəxs lobby əsaslarında Ermənistan üçün işləyir. Bu iki fərqli şeydir. Bildiyiniz kimi, bundan öncəki baş katib məhz özünün NATO-nun baş katib olduğu dövrdə formalaşdırdığı bir analitik mərkəz və digər də GET səviyyəsində olan səviyyəsində Ermənistan NATO münasibətlərinin formalaşdırması üçün bazalar formalaşdırmağa çalışır və bu yüzdən də NATO-Ermənistan münasibətlərinin istər genişlənməsi, istər dərinləşməsi haqqında danışılan fikirlərin hamısı Ermənistan tərəfindən bu sadəcə blefdir. Çünki bugün üçün o münasibətlər nədir, o münasibətlər nəyin əsasında formalaşır, nəyə hesablanıb və sər sualının cavabı yoxdur bir mənalı. Gürcüstanla dediyim kimi müttəfiqlik arzusundadır Gürcüstan, Azərbaycan isə xarici siyasətinin vacib elementi kimi faydalı, qarşılıqlı faydalıq əsasında tərəfdaşlığın tərəfindədir. Və bugün üçün NATO-Azərbaycan münasibətləri hansı səviyyədədir danışırıqsa qeyd etməliyik ki, biz NATO ilə NATO-nun 5 proqramı çərçivəsində tərəfdaşıq. Bu tərəfdaşlıq özünə sivil, belə deyək, ictimai maraqlardan tutmuş, sivil cəmiyyət maraqlarından tutmuş siyasi təhlükəsizlik və hərbi təhlükəsizlik sahəsini əhatə edir. Bir çox coğrafiyalarda, yəni əslində NATO-Azərbaycan münasibətlərini kvalifikasiya ediriksə, bunun bir neçə istiqamətdə iqtisadi təhlükəsizlik, təhlükəsizlik və sivil cəmiyyət sahəsində təhlükəsizliyə aid etməliyik. Bura hansılara aiddir? Bildiyiniz kimi, Mərkəzi Asiyada müsəlman və digər yəni dini, milli baxımlıq üzərindən Azərbaycanın hörmət əsasında qarşılıqlı faydalığın əsasında olan və NATO-nun da o ərazilərdə özünün marağını formalaşdırmağa çalışdığı ərazilər var və Mərkəzi Asiyanın bir sıra ölkələri də Türkiyədən sonra məhz NATO-nun maraqlarının möhkəmlənməsində həlledici rolu sivil cəmiyyətdən söhbət gedir əlbəttə. Pakistan və digər ölkələr, Afqanistan, Pakistan və s. bura Azərbaycana aiddir. Ardınca Şimali Afrika və Yaxın Şərqdə
bura yeniden Müslüman oxşarlıq dini, milli oxşarlıq üzerinden baxmayarak orada həll edici yaxın şərqdə NATO-nun əsas tərəfdaşı, ümumiyyətlə Müslüman dünyasında tək tərəfdaşı Türkiyədir. Amma buna rağmen orada məhz türkmənlər, digərləri və s. əsasından NATO-nun maraqları üçün iqtisadi və digər təhlükəsizlik sahəsində maraqları üçün Azərbaycanın həll edici rol oynayır. Balkanlar səviyyəsində bildiyiniz kimi, əslində bunların hamısını bir cümlədə biz sülhnaminə tərəfdaşlıq proqramları çərçivəsində Azərbaycan və NATO aktivləri adlandırmalıyıq. Amma buna rağmen qeyd etmək lazımdır ki, burada digər məqamlar da var. Balkanlar səviyyəsində, Balkanlar bölgəsində də Azərbaycanın və NATO-nun sülhnaminə tərəfdaşlıq və digər dialoqnaminə tərəfdaşlıq və s. kimi proqramları çərçivəsində genişlənmiş əlaqələri var və digər məqamlarda deməli Şimali Afrika, Yaxın Şərq, Balkanlar, bunu Avropa adlandırmalıyıq və bir də Mərkəzi Asiya. Bu münasibətlər bir neçə istiqamət üzrə bölünüb. Az öncə qeyd etdiyim kimi iqtisadi təhlükəsizlik, bildiyiniz kimi Avropa qitəsinin təhlükəsizliyinin tək garantı və zəmanəti NATO-dur. Və bu deməkdir ki, Avropanın təhlükəsizliyinin vacib elementi olan Azərbaycan enerji təhlükəsizliyinə söhbət gedir. Azərbaycanın aparıcı və iştirakçı olduğu iqtisadi layihələrdə NATO həm də onun təhlükəsizliyinə zəmanət verən tərəfdir. Bura aid Mərkəzi Asiyanın enerji diversifikasiyaları, resurslar diversifikasiyaları, Asiya və Avropa daşınmaları, Yaxın Şərq Asiya və Avropa daşınmaları, Şimali Afrika Asiya və Avropa daşınmaları. Bu qədər geniş spektr üzrə qlobal səviyyədə Azərbaycan və NATO münasibətləri geniş təsnif olunub. Və o yüzden də baxmayaraq ki, çox zaman Azərbaycan, ümumiyyətlə NATO-nun Cənubi Qafqaz maraqları haqqında danışanda elə bizim ölkəmizdə də, digər yerlərdə də daha çox Gürcüstanla dərinləşmiş münasibətlər haqqında danışırlar NATO-la, amma Cənubi Qafqazda NATO-nun əsas tərəfdaşı Azərbaycandır. Amma dediyim kimi, biz münasibətləri qoşulmama hərəkatının üzvü olduğumuz üçün və xarici siyasətimizin vacib elementi kimi hər hansı bir hərbi blokda olmağı qəbul etmədiyimiz üçün biz sülh naminə tərəfdaşlıq, dialoq naminə tərəfdaşlıq, iqtisadi sərmayələrin müdafiəsi çərçivəsində tərəfdaşlıq və digər iki proqram üzrə tərəfdaşlıqdan maraqlıyıq və biz münasibətlərimizi qarşılıqlı faydalığın əsasında qurmuşuq və istər Azərbaycanla, əgər Azərbaycan xarici siyasəti haqqında danışırıqsa, hal-hazırki dövrdə biz necə ki Avropalı əməkdaşlıqda maraqlıyıq, amma Avropaya birlikdən söhbət gedir, inteqrasiya etmək fikrində deyilik. Eyni ilə NATO-la da əməkdaşlığın daha da dərinləşməsində maraqlıyıq, amma NATO-la inteqrasiyada maraqlı deyilik. Çünki dediyim kimi bizim qarşı tərəfdəyik, qoşulmama hərəkatı çərçivəsində geniş aktivlərimiz var və biz ümumiyyətlə NATO-nu format olaraq bir çox coğrafiyada sülh və stabilliyi üçün faydalı format hesab etmirik. Demək olarmı ki, biz digər iki ölkədən, yəni Gürcüstan və Ermənistandan fərqli olaraq NATO-ya inteqrasiyada maraqlı deyilik. Yəni bunu biz deyə bilərik. Erməni olaraq. Mən hesab etmirəm ki, baxın, inteqrasiya məsələləri həmişə qarşılıqlı məsələlərdir. Ümumiyyətlə Gürcüstan haqqında danışırıqsa, bugün üçün Gürcüstanın NATO-la bir çox sualları var. Birinci, Gürcüstanın hal-hazır köçəfləri eyni ilə Ermənistanda törətməkdədir. NATO-la dərinləşmə münasibətlərin genişlənməsi istiqaməti çərçivəsində 2005-2010-cu illər ərzində Gürcüstan xarici siyasəti populist mesajlar üzərindən mesajlar verməkdə, reallığı təhrif etməkdə mövcud hakimiyyətin NATO-la münasibətləri bir uğur hekayəsi kimi təqdim etməsi üzərindən çox böyük səhvlər buraxdılar. Hal-hazır ki, hakimiyyət bu səhvlərin həll olunması istiqamətində ciddi səylər atmaqdadır, etməkdədir və bu ciddi səylər də nəticə verməkdədir, onu qeyd etməliyəm. Amma məsələ ondadır ki, NATO Cənubi Qafqazda güclər balansında mövcud təhlükəsizlik strukturunda, əgər bunu struktur demək, bunu arxitektura deyək, çünki struktur arxitekturanın bir hissəsidir. Gürcüstan və NATO münasibətlərinin dərinləşməsi regionda güclər balansında disbalansı formalaşdırmaqdadır. Azərbaycanla münasibət necədir? Sualın cavabı isə fərqlidir. Bildiyiniz kimi, Azərbaycan Şab əmnəməsi üzərindən tərəfinin biri NATO olan bir ölkə ilə, yəni Alyansın güvənli tərəfdaşı Türkiyə ilə hərbi
əməkdaşlıqdadır, hərbi strateji mütəfiqlikdədir. Bu o deməkdir ki, bizim dairənin bir tərəfi NATO olan bir dairənin üzvüyük. Onu da qeyd edim ki, Şuşa bəyannaməsini imzalanmamışdan öncə 92-ci illərdən ilkin olaraq Türkiyə ilə Azərbaycan arasındakı hərbi sazişlər çərçivəsində də yenə də NATO bir tərəfdə iştirakçı idi. Çünki bildiyiniz kimi Türkiyə NATO-nun vacib üzvü olduğu kimi Avropanın cənub sərhədlərinin qoruyucusu olduğu kimi, həm də digər mərhələlərdə vacib rolu var, digər sahələrdə vacib rolu var və bu yüzdən də hal-hazırda 2021-ci ildə Şuşa bəyannaməsinin imzalanması ilə formalaşmış bu ikili müdafiə cəhətləri, üçlü format üzr istəyirəm, daha sonra digər Avropa ölkələrində də tətbiq olundu. Xatırladım ki, 2021-ci ildə Şuşa bəyannaməsi çərçivəsində tərəfin biri Türkiyə, NATO Alyansı üzvü Türkiyə və Azərbaycan. Bu regionda güclər balansında müəyyən bir rahatlıq gətirdi, onu istəyəm. Bu, sadəcə bunu Azərbaycan üçün vacib tərəf deməyək. Regionda maraqları olan iqtisadi, siyasi, təhlükəsizlik və s. bir sakitləşmə oldu, çünki ona qədər qlobal risklər var idi. Regionda çağırışlar var idi və bu çağırışları da həll etmək lazım idi və region ölkələrindən bir neçəsi bu çağırışları özünün bildiyi kimi həll etməyə çalışırdı və biz 2018-ci ildə, 2019-cu ildə bu çağırışların bir neçə elementlərini hiss etdik Azərbaycan olaraq və əlbəttə bunu idarə etməyə çalışdıq 2020-ci ildə torpaqlarımızı azad etdikdən sonra, daha sonra bir tərəfi NATO olan, Alyansın üzvü olan bir ölkə ilə bugün üçün hərbi müttəfiqlik səviyyəsində ən ali səviyyə olan Şuşa bəyannaməsini imzaladıq. Bu bəyannamə çərçivəsində də təkcə özümüzün iqtisadi, siyasi demək, iqtisadi və digər təhlükəsizlik sahələrindən özümüzə zəmanət almaqdan kənarda bu regionu keçid olaraq, daşıyıcı olaraq istifadə edən iştirakçı tərəflərində yüklərdən, yəni kommunikasiyaların təhlükəsizliyinə zəmanət əldə etdik. Burada mənim üçün həm də bir maraqlı məqam var, Gənə xanım, və istər də bunu da bizim üçün şərh eləyəsiniz. Jens Stoltenberg-in regiona səfəri Azərbaycan, Gürcüstan və Ermənistana bir də coğrafi xəritə nöqtəyi nəzərindən baxanda bir ölkə də var orada, hansı ki Rusiya. Mən istərdim ki, biraz Rusiya nöqtəyi nəzərdən də bu məsələyə baxış bucağınızı göstərək. Əgər biz coğrafi tərəfdən baxırıqsa, biz həm də İranı da nəzərdə almalıyıq. Azərbaycan daha çox. Məsələn, biz bir neçə gündür... Gürcüstana görə mən Rusiya məsələsini daha istədim qabarda. Əslində, mən az öncə sizin bu sualınızı cavabını verdim ki, həmin dövrdə 2005-2008-ci illərdəki 2010-cu ilə qədər davam etdi. Əslində, pikini, kulminasiyasını 2008-ci ildə yaşadı Gürcüstan, amma məsələ ondadır ki, populist mesajlar, ki, eynisini bugün Nikol Paşinyan edir, populist mesajlar həmin dövrdə Gürcüstan üçün əslində reallığı əks etdirməyən, amma buna bir uğur hekayəsi kimi təqdim etməyə çalışan hökumətin nəticəsində nə oldu? Bir sıra vilayətlərin, belə deyək, bugün üçün separatçı vilayətlərdir onlar. Onların Gürcüstanın konstitusiyasının şərtlərini qəbul etmədən, yəni işqal deyə bilərik əslində bununla nəticələndi. Amma məsələ ondadır ki, hal-hazırki dövrdə əgər Cənubi Qafqazın güclər balansı haqqında danışırıqsa, burada tərəfin bir tərəfi İrandır, bir tərəfi Rusiyadır. Ortadakı iştirakçılar isə NATO bu üç ölkə ilə özünün Cənubi Qafqazda, Avrasiya qitəsində, Avropanın maraqları çərçivəsində balansını qorumağa çalışır. Burada Türkiyənin oyunu ayrı bir fərqlidir. Çünki Şuşa bəyannaməsinin imzalanması ilə Türkiyə 256-cı ili idi, səhv etmirəm, 57-56. 256 ildən sonra Cənubi Qafqaza girdi, yerləşdi və maraqlarını müdafiə etdi. Bildiyiniz kimi Cənubi Qafqaz Avropa və Asiya arasında balansını qorumaq istəyən hər bir ölkə üçün, güc üçün çox vacibdir. Və bugün üçün Ukraynada məsələlər haqqında daha geniş danışaraq Cənubi Qafqazı ikinci planda kimi göstərməyə çalışan ekspertlər var ki, bu tam yanlışdır. Çünki Rusiya əgər Ukraynada sərhədini qoruyursa, Cənubi Qafqazda isə Avrasiya qitəsində balansını qoruyur. Bu deməkdir ki, Cənubi Qafqaz Rusiya üçün daha faydalıdır və burada da sülh və təhlükəsizliyə zəmanət hal-hazırki konfigurasiyada Azərbaycan formalaşdırıb. Az öncə siz birinci sualınız onunla bağlı idi. Yeni reallıqlar. Bizim ölkəmizdə də bu haqda çox danışırlar. Yeni reallıqlar, yeni reallıqlar, amma bunun adı var və bu da bunun bir hissəsidir. O yüzden hal-hazırki mərhələdə NATO baş katibinin də qeyd etdiyi kimi
30 ilə yaxın, yəni uzun müddətli NATO-nun vacib tərəfdaşı və güvənli tərəfdaşı Azərbaycanla münasibətlərdə NATO daha faydalıdır. Amma dediyim kimi, bu münasibətlər üzlük, müttəfiqlik və s. sahələrini əhatə etmir. Bu qarşılıqlı faydalılığın əsasında tərəfdaşlığı əhatə edir. Təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür edirəm. Bir daha bayramınız mübarək. Bəli, qeyd edelim ki, studiyamızın qonağı siyasi şərhçi Yeganə Hacıyev idi. Biz NATO-nun baş katibinin regiona səfərini müzakirə etdik. Qısa fasiləyə ayrılırıq, birazdan yenidən qarşınızda olacağıq.